Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında Respublikaçı Alternativ Partiyasının, AX Partiyanın və Vətəndaş Həmrəliyi Partiyasının 2024-cü il sentyabrın 1-nə təyin edilmiş Milli Məclisə növbədən kənar seçkilərdə səlahiyyətli nümayəndələrinin qeydə alınması ilə bağlı müraciətlərinə baxılıb. Məsələ səs verməyə çıxarılaraq qəbul edilib. İclasda qeyd olunub ki, bəzi idarələr üzrə məntəqələrin hüdudlarında dəyişiklik etməyə əsaslar yaranıb. Ümumilikdə 24 dairədə 50-yə yaxın məntəqədə müvafiq tədbirlərin görülməsinə ehtiyac var. Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahov Naxçıvanda seçki məntəqələrində görülməli olan işlərə də toxunub. İşğaldan azad olunmuş ərazilər, oradakı məntəqələr və o məntəqələrin təchiz olunması bütün tələblərlə. Bir də Naxçıvanı hesab edirəm ki, biz diqqətdə saxlamalıyıq. Mən duran məlumata görə orada biraz mebeldir, kabinələrdir, kutular, evdə problemlər var. Lazım olsa göndərərik, insan göndərərik dedik yerində. Bunları sənədləşdirək nə qədər lazımdır.